Space xəbərə baxırsınız. İşğaldan azad edilən ərazilərin turizm potensialı çox yüksəkdir. Turizm agentliyi Qarabağ və Zəngəzur destinasiyası ilə bağlı həm strategiya, həm də konsepsiya hazırlayıb. Daha ətraflı sıradakı sujetdə. Qarabağın əlverişli iqtisadi coğrafi mövqeyi, flora və faunasının zəngin ehtiyatları, nadir təbii iqlim xüsusiyyətlərinə malik olması ölkə turizminin inkişafı üçün açılan yeni üfüqlər deməkdir. Azərbaycanın bu dilbər görüşəsi ilə bağlı artıq həm strategiya, həm də konsepsiya var. Kəlbəcəri götürəndə bu bütün ənənəvi növlərdən başqa həm sağlamlıq, həm qış turizmidir ki, daha çox diqqət yetiriləcək ora. Şuşada tədbirlər, festival, məsəl üçün Ağdamda qara turizm, yəni ki, çılpaq olaraq işğalın nəticələrini, müharibənin nəticələrini saxlayaraq nümayiş etdirilməsidir. İşgüzar turizmdir, Qarabağ bölgənin ən iri şəhəri olacaq. Tuğ və Hadrutun şərab marşrutuna salınması məqsədə uyğun hesab edilir. Suqovşanla da bağlı planlar var. Bu planlamanın nəticəsi olaraq yaxın 4 ildə Qarabağı 1 milyon turistin ziyarət edəcəyi gözlənilir. Azərbaycan qış turizm mövsümünə də hazırdır. Pandemiya dönəmində yaranan məhdudiyyətlərin aradan qaldırılmasından sonra bu il ölkəyə daha çox turist axını gözlənilir. Hazırda Azərbaycanın hava yolları 60-dan çox ölkə və rezidentləri üçün açıqdır. Azərbaycana gələn xarici vətəndaşların sayı artıb. Misal üçün, son əldə olan rəqəmlərdən deyib, oktyabr ayında ötən ildə müqayisə edəndə 167% artım var ki, biz gözləyirik ki, qış turizmi vaxtıda, qış mövsümü vaxtıda bu rəqəmlər daha da artıb olacaq. Qış turizm mövsümü dekabrın 15-dən start götürür. Yəni ki, Azərbaycanın əsas turizm destinasiyaları, turizm dəhlizləri məhz bu vaxtı qış turizm növlü məhsulları təqdim edirlər. Qış mövsümü üzrə bayram ərəfəsində Azərbaycanın 4 turizm dəhlizi üzrə səyahətlər olacaq. Və növbəti dövr üçün indirim kampaniyaları mövcuddur. Əsasən də Bakı şəhərində qiymətlər düşüb, çünki Bakı şəhəri daha çox xarici, yəni gəlmə turizmdən asılı şəhərdir. Regionlarda qiymətlər vaxtaşırı düşür və qalxır, bu mövsümü olur, yəni ki, hansısa bir istirahət günləri olur. Yeni turizm planı ilə bağlı qanun layihəsi Milli Məclisə təqdim olunub. Sənədə əsasən yaradılan turizm reyestrində təlim bələdçilərinin reyestri aparılacaq. Bütün bunlar ölkədə turizmin inkişafına təkan verəcək. Fariz Osmanlı, Nurlan Şahbazov, Space Xəbər.